başlı görək də bu həftə yenə bir-birindən maraqlı yarışlar olacaq. Şar partlatmaq üçün baş işlədən müdrik kişilər. Əladır məsmə. Qabuyana boş qab atmaqda yarışan Mahir xanımlar. Davam edirik. Golf topları ilə oyunda mübarizə aparan həssas qəhrəmanlar. Ay, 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 ay. Futbolda məharətini sınayan zirək bombardirlər. Bütün bunlar və daha maraqlıları. Şənbə günü Xəzər TV-də. Gəlin, siz də başlayın.